Salam, hoş gördük her birinizi. Bugünler mən çok güzel bir şirniyat hazırlayacağım. Hem görünüşü güzel, hem tadı çok lezzetli olan bir şirniyattır. Herkese hazırlamasını tavsiye ederim. Hazırlamaya geçmeden önce kanalıma desteği için abone olup beğenmeyi ve zil sesini aktif edin ki paylaştığım videolarda anında haberdar olun ve videolarımı sonradan izleyip yakınlarınızda paylaşmayı unutmayın. İndi ise geçecek hazırlanmasına. Hazırlamaq üçün 120 gram otaq temperaturunda yumuşaldılmış çərəyağı əlavə edirəm. Xəmir yoğuracağım qabın içərisinə. 2 ədəd yumurtanı 100 gram şəkər tozunda əlavə etdikdən sonra yaxşıca qarışdırıram. Yaxşı karıştırıp bitirdikten sonra 3 stekan unu hissesi əlavə edib xəmiri yoğurmaya başlayıram. Qeyd edim ki, unu önceden eləmişəm və 1 çay kaşığı kabartma tozu əlavə edib xəmiri yoğurmaya başlayıram. Xəmiri yaxşı yoğurub bitirdikdən sonra üzerine streç kulonka ile bağlayıp kenarda gözlədirəm. İndi isə bir qazan içərisinə 100 gram şəkər tozu, 1 yumurtanın sarısı, 500 ml süt, 2 yemək qaşığı un, 2 yemək qaşığı qarğıdal nişastası əlavə edib ocağın üstündə bişirəcəm. Unla qarğıdal nişastasını südün içerisinde karıştırıp həll etdikdən sonra ocağın üstünde dayanmadan karıştırarak pişireceğim. Pişib qatıldıqdan sonra ocaqdan götürürəm. Ocaqdan götürdükdən sonra qapağını bağlayıram ki, üzeri qurumasın deyə. Bir kənarda gözlədirəm və yoğurduğum xəmiri rulon şəklinə gətirərək iki hissəyə böləcəm. Xəmiri iki hissəyə böldükdən sonra yuvarlaq hala gətirərək yaymağa başlayıram. Yayarkən bolucundan istifadə edirəm ki, rahat şəkildə yaya bilim deyə. Geniş ölçüdə yayacağım xəmiri. Xəmiri yayıp bitirdikdən sonra yuvarlaq halda kəsməyə başlayıram. Bir qapaq vasitəsilə kəsirəm xəmirləri. Xəmiri kəsdikdən sonra kənarından çıxan xəmirləri toparlayıb yenidən yayacağım. Kəsdiyim xəmirləri keks qabın içərisinə yerləşdirməyə başlayıram.
Bütün xəmirləri keks qabının içərisinə yerləşdirdikdən sonra hazırladığım südlü qarışımı da xəmirlərin içərisinə əlavə etməyə başlayıram. Südlü qarışımı bütün xəmirlərin içərisinə əlavə etdikdən sonra bir ədəd almanı nazik incə şəkildə doğramağa başlayıram. Çox incə olmalıdır, qalın dilim olmamalıdır. Almanı nazik incə dilimlər halına böldükdən sonra hazırladığım südlü qarışımın üzərinə gül formasında düzməyə başlayıram. Almanın dilimləri nə qədər incə olarsa bir o qədər yaxşıdır. Qalın dilimlər olduqda alma ikiyə bölünür, yəni yerləşdirmək olmur xəmirin üzərinə. Bütün xəmirlərin üzərinə alma dilimlərini yerləşdirdikdən sonra öncədən isitdiyim 180 dərəcəli sobada 30 dəqiqəyə bişirirəm. Gördüyünüz kimi artıq bişibdir, çox gözəl alınıbdır. Mənim hazırladığım reseplə 30 ədəd şirniyyat alındı.
Və budur, mənim şirniyyatlarım artıq hazırdır. Əminəm ki, sizlər də bəyənəcəksiniz. Həm görünüşü mükəmməl, həm dadı ləzzətli. Görünüşü ilə hər kəsi heyran edəcək bir şirniyyatdır. Üzərinə şəkər pudrası əlavə etdikdən sonra daha da möhtəşəm görünür gördüyünüz kimi. Sizlər də hazırlayın. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.